Salam dostlar, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkməyə gəlmişik. Xırdalan şəhərinin tam mərkəzində, Köhnə Bazarın qarşısı Kristal bir yaşayış kompleksində ümumi sahəsi 50 kvadrat. Tam əşyalı formada satılır mənzilimiz. Qonaq otağıdır, qarşı tərəfi. Studiya mətbəxdir. Görünən əşyalar hər biri qiymətə daxil. Kristal Abşeronun girişdəki binalarında yerləşir mənzilimiz. 16 mərtəbəli binanın yerləşir 3-cü mərtəbəsində əsas giriş qapısıdır. Burada belə bir prixojni mebel var. Sağ tərəfdə sanitar qovşaqdır, hazır vəziyyətdə. Mənzili alıb rahatlıqla 450 manat kirayə də verə bilərsiniz. Burada yerləşir mənzilimizin yataq otağı, yataq mebeli də yığılıb hazır vəziyyətdə. Yataq otağından mənzilimizin eyvanına çıxışı var. Qarşı tərəf görürsüz prospekt yoldur. Girişdəki binalarda da qaz sayğacı kombi quraşdırılıb. Hazır köç yaşa mənzildir dəyərli dostlar. Bina tam yaşayışlıdır. Qazın suyu işığı daimidir. Ən əsas sənədi kupçalı 2 il sürətli lifti var. Geniş həyət 24 saat mühafizə, yeraltı, yerüstü parkinq mövcuddur. Qiyməti 106 min manatdır. Real müştəri olarsa endirim nəzərdə tutulub. Daha ətraflı məlumat üçün profildə telefon nömrələrimiz qeyd olunub. Buyurub əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günlük bu qədər. Çox sağ olun.